телефон мой снимать тебе вот. Rusiyanın Yekaterinburg şəhərinin Ximmaş rayonunda naməlum şəxs binanın pəncərəsindən insanlara atəş açıb. Bu barədə TASS məlumat yayıb. Onun minimum 10 dəfə atəş açdığı bildirilib. İnsident nəticəsində xəsarət alanlar var. Onların arasında Rosqvardiya əməkdaşlarının olduğu deyilir. Yaralılar xəstəxanaya yerləşdirilib. Polis araşdırmalara başlayıb. Это вот с которым мы не разговаривали, да. Нет? Да. Он злобный.